Gözden Əlillər Cəmiyyəti İctimai Birliyinin 17-ci qurultayı keçirilib. Cəmiyyətin son 5 ildəki fəaliyyətindən və növbəti 5 il üçün tədbirlər planından danışılıb. Birliyin sədri Səmyar Abdullayev deyib ki, 5 il ərzində bu kateqoriyadan olan vətəndaşların sosial rifahını yaxşılaşdırmaq üçün onların işsizlik, mənzil problemləri həll edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birgə 500 mənzil verilib. O da bildirilib ki, Qarabağ uğrundakı döyüşlərdə milli qəhrəman adına layiq görülənlər haqqında yazılmış bioqrafik əsərlər Braille əlifbası ilə çap edilib. Məktəbə qədər uşaqlar üçün 7 nağıl kitabı, həmçinin əlifbanı öyrənirəm və saymağı öyrənirəm kitabları çap olunub.